Əziz izləyicilər, Aynur xanım bu günləri yeni klipinin çəkilişini eləyir. Klipimiz 2023-cü il özəlliyimizin özəlliyi ilə bağlı bu klipimiz. Bilirsiniz, inşallah may ayında güzel dövlət tədbirləri, bu öndərin adı ilə bağlı çox konsertlərimiz olacaq və mən bunu özümə çox büyük borc bildim. İnşallah uğurlu olsun. Gözəllər gözəli Aynur xanım. Nə yoxdur? Elə sizdən də yoxdur. Doğrudan da sən kimi profesional, belə işin sevən ikinci bir adam görürəm. Necə vaxt ayırsan, gəlirsən, hər yerdə tədbirlər, konsertlər, çəkilişlər olanda, halal olsun sənə. Can, var o. İşin sevən əsir, jurnalist. Thank you.